Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Bugün Bakıda sayca 2-ci Bütöv Azərbaycan Forumu işinə başlayır. Bütöv Azərbaycan ocaqlarının təşəbbüsü ilə keçirilən bu 2-ci forumda bir daha tarixi Azərbaycan torpaqları, Güney Azərbaycan, Zəngəzur, Göyçə, İrəvan xanlığı, eyni zamanda Borçalı, Dərbənd və bütövlükdə dünyaya səpələnmiş Azərbaycan türklərinin məsələsi qoyulub. Sadece ikinci olan Bütöv Azərbaycan forumu ötən forumda ortaya koyulan məsələləri bir daha müzakirəsini devam etdirəcək. Bugün həm də vətənimizin güneyində bir varlıq mücadiləsi aparan soydaşlarımızın yanında olmaqla bizim bir soydaşlıq borcumuzdur. Və bugünkü forumunda əsas qayələrindən biri məhz soydaşlarımızın yanında olmaqdır. Gəlin birlikdə forumun işi ilə tanış olaq. Allah rəhmət eləsin, qazilərimizə Allah şəfa versin və biz mübarizəmizi davam etdirək arzuladığımız paytaxtı Təbriz olan böyük və qüdrətli Azərbaycanı qurmağı Tanrı bizə və millətimizə qismət eləsin. Buyursun Mahmud bəy, öz fikirlərini bölüşsün. Çox təşəkkür edirəm Zahid bəy. İkinci Bağlı Təşkilatından müəkkəşən toplantı yaratdığı üçün təşəkkür edirəm. Hərkatımızı buraya çatdıran və bizə fərq yaradan 44 günlük ikinci qlobal savaşında olan möhtəşəm hərəkət idi ki, həm bölgəyə, həm İrana bütün yəni etkisi qoymaq üçün çox önəmli bir hadisədir. Bu əsasda onları yad etmədən danışmaya başlayılmaz. Amma bu gün 26 Azər, 17 Dekabr 26 Azər Güney Azərbaycanın soyqırım günüdür. Bildiğiniz kimi 2 dekabrda 21 Azər hərəkatı dövlətçiliyi olaraq hakimiyyətimizi qurmuşdur. Amma 26 Azərdə faşist rejimi eşit güclərinin imkanları ilə birlikdə 10 minlərlə insanımızı qətlə yetirdi. Təxt 3000 nəfəri tutar ağzından asdı. Yəni, fikirləşin ki, bugün bir dənə şəhərdə 2 nəfər, 3 nəfər dağdan asanda dünya dəyirliyi bilir. Amma o gün 76 il bundan öncə bizdə 3000 nəfəri bir gün dəfələr dağ asdıq. 30 mindən çox şəhidimizin bugün günüdür. Hər halda dedim, bunu bir vurgulayım ki, bugün nə gündür və bugün münasibəti nə budur, olmaqlığımız önəmlidir ki, bu nöqtəni demədən keçənməz idi bu günün məsələləri. Bilirsiniz, İranda önəmli bir çarxantı var və dünyanı tam bir-birinə vuran bir olay getməkdədir. Biz nə istəyirik? Biz Güney Azərbaycan siyasi təşkilatları olaraq realitənin və addım addım getmənin az həzinə verməklik ilə öz istəklərimizi əldə etmənin arzusundayıq. Biz haldayıq, biz yardım istəyirik. Lobçilikdə yardımcı olun. Güney Azərbaycanın təşkilatlarını tanıtdırmaq üçün, Güney Azərbaycanın siyasi qüvvələrini tanışdırmaq üçün yardımcı olun. Dedim kimi, siz də bizsiniz. Yəni, bir millətin parçalanmış bir yolatlarıyıq. Əl-ələ verib, bu aşamada umuram ki, başarılı elə biləcəyək ki, yolumuza devam edin. Təşəkkür edin. Sağ olun. Növbəti söz hörmətli Kamran bəy Ramazanlıya verilir. Borçalı istiqamətində danışacaq soydaş İctimai Birliyinin rəhbəri. Çox sağ olun. Hörmətli forum iştirakçıları, hər birinizi salamlayıram. Forumu təşkil edən bütün Azərbaycan uzaqlarına və rəhbərliyinə təşəkkürüm bildirirəm. Təbii ki, forumda dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımızın problemləri və çıxış yolları müzakirə edilərək aidiyyatı dövlət qurumlarına müraciətlər ünvanlanacaq. Son zamanlar Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev Şuşada keçirilən Zəfər qurultayında Səmərqənd zirvə görüşündə və Ağdam Universitetində etdiyi çıxışlarında dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımızın hüquqlarının qorunmasının zəruri olduğunu bildirir və bu istiqamətdə addımların atılmasını barədə tapşırıqlar verir. Fikrimizcə, soydaşlarımızın hüquqlarının müdafiəsi üçün qanuna ehtiyac var.
soydaş ictimai birliği olarak bu qanunun soydaş haqqında qanun adlandırılmasını arzu edirik. Bu istiqamətdə biz uzun müddətdir ki, fəaliyyət göstəririk, aidiyyəti dövlət strukturlarının, yəni Milli Məclis üzvlərinin, diasporla iş üzrə dövlət komitəsinin, dövlət miqrasiya xidmətinin nümayəndələri nəzərdə tutulur. İştirakı ilə keçirilən tədbirlərin yekununda Azərbaycanda fəaliyyət göstərən və müvəqqəti yaşayan soydaşlarımızın minlərlə imzası ilə birgə aidiyyəti müraciətlər etmişik və rəsmi qaydada cavablar almışıq. Gürcüstanda fəaliyyət göstərən Azərbaycan şirkətlərinin soydaşlarımız yaşayan bölgələrdə investisiya qoruşunu təmin etməliyik ki, iş yerləri açılsın. Bu iki məsələ həllini taparsa məhkəmli qüvvələrin seçim fəaliyyətlərinin qarşısını ala biləcək. Diqqətinizə görə təşəkkür edirəm. Bugünkü ikinci Dünya Azərbaycanlıları forumunun işte uğurlar arzu edirəm. Çox vaxtında çağırılmış bir çağrıdır, toplantıdır. Mən bu təklif eləyərdim ki, bütün Azərbaycan ocaqları İranda vahid hökumətlə bərabər, vahid devletle bərabər deyilən təkliflərlə bərabər İranda ikinci dilin, devlet dilinin Türk dili olması haqqında fəaliyyətini davam etdirsin. Mən bu forma uğurlar arzulayıram. Arzu edirəm ki, bu sahədə öz işini davam etdirsin. O təşkilatından bir daha ikinci Azərbaycan forumunu qurduğu üçün təşəkkür edirəm. Bizə imkan yaratdı ki, bir daha Kuzey Azərbaycanda soydaşlarımızla, vətəndaşlarımızla buluşub məsələlərimizi, problemlərimizi paylaşaq. Aramızda dəyərli millət vəkillərimiz, media mənsublarımız, və ictimai təşkilat təmsilçilərimiz var. Hamısını salamlayıram, sağ olsunlar, vaxt ayırıblar. Bildiyiniz kimi İranda çox həssas bir proses davam edir. Artıq 3 aydır ki, demək olar ki, bir xalq üsyanı davam etməkdədir. Kimilərinə görə bu artıq bir inqilab mərhələsinə gəlib çatıbdır. Amma bir çoxları da bunun hələ də bir inqilab deyil, bir xalq üsyanı aşamasında, mərhələsində olduğunu bir çoxları deyirlər və bugün itibarilə də baxırıq ki, bu 3 ayda davam edən etirazlar bağışlayın. Həqiqətən də biraz səngiyibdi, azalıbdı və geçən günlər içərisindəki, həftələr içərisindəki temposu qismən biraz azalıbdı. Daşıran son damla gənclərin və qadınların ictimai tələblər üzərindən gəlişən bir olay idi ki, təbii ki, bunun ekonomik məsələlər, siyasi məsələlər, kültürel məsələlər, qeyri-faş millətləri məsələləri hamısının üzərinə toplanıb, ən son bardağın daşıdan damla da gənclərin və qadınların toplumsal tələbləri üzərindən gəlişdi. Bəlkə bu aşamada, bugünkü yaxın günlərdə İran rejiminin yıxılması, İranda köklü bir dəyişimin olması söz konusu olmaya bilər həmən yaxın qısa müddətdə. Amma bütün göstəricilər, bütün analitiklər bunu göstərdilər ki, bu nəzərdədirlər ki, önümüzdəki illərdə, yaxın illərdə İran adlanan ölkədə, bugün beynəlxalq ictimaiyyətdə İran adıyla tanınan ölkədə çox köklü dəyişimlər olacaq, rejimin dəyişməsi çox mühtəməldir və İranın hətta sınırları, yəni sərhədlərinin dəyişməsi belə çox mühtəməl bir ehtimallar içərisindədir, önümüzdəki illər içərisində. Bugün farsların İran International, Mənoto, BBC-nin farsca servisi, nə bilim, Radio Fərda, ona yaxın çox güclü televizyonları və medyaları var. Təbii ki, bunlar fərqli dövlətlər tərəfindən finans edilirlər. Bu heç də sir deyil, açıqda bunu deyirlər. Misal üçün, İran İnternəşnalı Ərəbistan finans edir. Mənoto da gələ bənzər şəkildə. Məalesef bu fars mediası, çox güclü olan fars mediası bizim toplumun diri bölgəsini öz arxasınca sürüklüyür və biz şəhərlərimizə baxıb görürük ki, son 90 gündə təbii ki, Azərbaycan dilində tüp şuarları da səsləndirildi. Özəlliklə azadlıq, ədalət, milli hökumət bizim artıq strategik yol xəritəmiz olan bir şuar halinə gəlibdir. Amma fars şuarlarının da çox səsləndiyini görürük. Dolayısıyla bizim media məsələsində
özellikle Kuzey Azerbaycan'dan bütün istimaiyatımızdan, ister devlet, ister gayri devlet teşkilatlardan Güney Azerbaycan'a medya desteğinin verilmesi çok çok acil ve vacibdir. Əksi təqdirdə bugün İran devleti bir boşluğa düşərsə, biz mevcut medya gücümüzle ki, tabii ki bizim bu dəqiqə medyamız var, televizyonlar var, ne bileyim, sosyal medya üzerinde faaliyet edilen medyalarımız var. Ama Farslara kıyasla, hatta Kürtlere kıyasla çok daha düşük səviyyədə, aşağı səviyyədə, yani güç olarak, imkanlar olarak. Dolayısıyla bizim acilen, vacibən medya olarak çok güclənməmiz lazım ve tabii ki burada Kuzey Azerbaycan'ın hem devletinden hem de devlet təşkilatlarından, ictimaiyyatından gözləntimiz var. Çünkü Mahmud Bey de dediği kimi biz bir milletiz. Bizim için Azerbaycan'ın güneyi veya kuzeyi yoktur. Sadece olarak burada yine bir daha Cənab Prezidentə öz təşəkkürümü, öz adıma, şəxsim adına, təşkilatım adına və bütün Güney Azerbaycanlılar adına öz təşəkkürlərimi bildirmək istəyirəm ki, son aylarda, son həftələrdə həqiqətən Güney Azerbaycan məsələsinə çox böyük bir diqqət və qayğı ilə yanaşır Cənab Prezident, fərqli platformlarda Güney Azerbaycan məsələsini qaldırır. Bu bizim üçün çox böyük tarixi əhəmiyyət kəsb eləyir. Bugünkü toplantımızda Azerbaycan Demokratik Firqəsinin təmsilçisi də var, Cavanşir və Abdullah Əmir Haşimi. Buyurun, bəy, sizi də dinləyək. Çox təşəkkür edirəm bu ikinci forma. Bizi də dəvət etmişsiniz. Mən çox şadam. Burada dostlarımı, soydaşlarımı, böyük qardaşlarımı, ustadlarımı ziyarət edirəm. Mən bunu birinci forumda 2019'da iştirak etmişdim. Orada da eyle statistleri çok müsbət məqamlara hazır nazir edin ve indi de hemçinin təsifler olsun. Büyünlerim 77 yıl mübarizədən sonra, yani Səttarxan hərəkatı, Şeyhin hərəkatı, Qiyabın, Məhməd Əmin Nəsuzadənin apardığı, o koyduğu Azərbaycancılıq ənənəni bizim güneydə soydaşlarımız həyata keçirdiklər, milli hükumətdə o programı həyata keçirdiklər. İndi onlar da bir-birisi enişli yokuşlu yol gəliblər. Onlar da vaxtıyla İran Demokrat Partiyasının üzvü olan kişiləri. Orada da İran, Azərbaycan dözülayan tərkik İran sözü yaza bilərdi 1918'də. Bəli, ondan sonra ki, böyük bir hərəkat var ki, İran hərəkatının təcrübəsi, Şeyxin təcrübəsi, Rizə Şahın asimilasiyası siyasəti və s. Təbii ki, məsələlər də dəyişilir. Və gəlir milli hükumət yarananda, doğrudan da milli hükumət bir dənə müstəqil hükumətin tamam nə olduğunu özündə göstərir. Hükumət mənasında da Azərbaycan, o zaman Azərbaycanda bir dənə hükumət var. O dedi, dövlət mənası ilə mütərədif bir mənadır. O ayrı mənada. Mütəla bizim bir islah mütalaatımız biraz geniş olmadan və yaxud biləxərə partiya mənsubluğumuz, yaxud birinciliği kime verir, ikinciliği kime verir. Bunlar bizim məsələn Şumalda əlbəttə biraz gözlərilməzdir. Bu dostlardan üçün hamı söz eşidir, hamı bizim ustadlarımızdır. Bu barədə məsələləri biraz sonra qoysunlar. Bizə o qədər Məhməd Əmir Rəsulzadə əzizdir, öndərdir. Elə haman qədər Şeyx, haman qədər Səttarxan, haman qədər Pişələri, haman qədər Elçi bəy, haman qədər onu öndər Heydər Əliyev. Və bir günlərində xoşbəxtlərlə hamımız dana bilmərik ki, Cənab Prezident günlərin bizim mesela Güney-Kuzey milli məsələmizin törləşməsində hegemonluğun öz üzərinə götürür. Gəlin burada hamımız ona uğurlar hazırlayaq və bu işdə davamlı olsun. Bu mənim borcum o deyil xatırlara. Və 18.500 nəfərdən artıq həbsə salıbdır ki, o həbslərin onlara bir teydadına edam hökmü çıxardıb ki, onların listəsi də verilibdir. Bu teydaddan 6.700 nəfər Azərbaycan türkləridir, xüsusən Təbrizdə həbs olublar bunların məhbusları, Başımalda, iki dənə böyük sallarda, Müsəlmə Dədlinin Zeyzəmisində, Şahabadda ayrı-ayrı bu xüsusi yerlər ayrıblar. Yəni Azərbaycanlılar, Güney Azərbaycanlılar bu hərəkətdə, Təbrizlisi də Urmiyə, Zəncanlı, Ərdəbili hərəkətdə çox tədbir ilə, çox mesela, təmkin ilə, eyni zamanda öz strateji azadlıq, ədalət, milli hükumət şüarı ilə gözü çox mənalıdır. Azadlıq o mənada deyil, azadlıq o mənada sözü azadlığı, partiyalara azadlığı, seçilmə azadlığı, qadınla kişiliyin azadlığı məsələsi özündə müstətil edir.
bizim Nəsir bəy 30 ildir biz burada otururuq. Bu məsələnin arzusunu deyib indi mağdam ki, məqamı gəlibdi. Buyur bu at bu meydan. Hamımız hazır olmalı. Çox təşəkkür edirəm. Əgər artıq Hal-hazırda Bakımızda davam edən 2-ci Bütöv Azərbaycan Forumu əsas məqsədi Azərbaycanımızın, yəni həm coğrafi, həm əhalisinin, həm şüuru şəkildə birləşməsinə xidmət edir. Çünki bir çox fərqli fikirlər, düşüncələr olsa da Azərbaycanımızın gələcəyi ilə bağlı, istər, yəni biz artıq Azərbaycanımızın gələcəyi dedikdə də artıq burada Quzey-Güney məsələsi deyil, yaxud da onun doğusu-batısı deyil, bütövlükdə Yəni, bizim forumumuzun da əsas məqsədi odur ki, bütün Azərbaycanlıların, 2 əsr bundan öncə parçalanmış Azərbaycan xalqının, Azərbaycanlıların eyni düşüncədə, eyni ruhda davam etməsidir. Əlbəttə, indi biz böyük Azərbaycanımızın kiçik bir hissəsində müstəqil bir dövlətə sahibik. Ancaq bizim qarşımıza qoyduğumuz və bu forumu keçirməkdə də əsas məqsədimiz odur ki, Azərbaycanımızın bütün torpaqlarına sahib olaq. Yəni, Azərbaycanımızın üç rəngli bayrağı bütün Azərbaycanlılar, Azərbaycan türklərinin başı üzərində dalğalansın. Bununla bağlı bəzən fərqli düşüncələr, 2 əsr ərzində olan sağ və sol ideyaların nəticəsində ola bilər. Ancaq bugünkü forumda bir daha göstərir ki, yəni bugünkü forumun da, davam edəcək forumun da müəyyən gəldiyimiz nəticə odur ki, artıq Azərbaycanlılarımız eyni düşüncəyə, eyni şüura sahiblənməyə başlayırlar. Yəni, hansısa ideyalara yanaşmaq, fərqli baxışların olması bu bizləri ayırmır artıq. Yəni, əsas məqsədimiz odur ki, Təbrizi, paytaxtı Təbriz olan Bütöv və Böyük bir Azərbaycan qurulsun. Yəni, bizim coğrafiyamızda yeni dövlətimizin inşallah Böyük və Bütöv Azərbaycan dövlətinin çizgisini də bizlər özümüz müəyyənləşdirəcəyik. Bəzən bizə bununla bağlı fərqli düşüncələr yer sürürlər ki, necə olacaqdır? Bunu Azərbaycanlılar, Azərbaycan türkləri özü müəyyənləşdirəcək, onun sərhədləri də Bütöv və Böyük Azərbaycan dövlətinin sərhədlərini də bizlər müəyyənləşdirəcəyik. Burada atılan hər bir addım Azərbaycanımızın böyüklüyünü, bütövlüyünü də ortaya qoyacaqdır. İnşallah Azərbaycan bütöv bir dövlət şəkildə çox yaxın günlərdə dünyada öz yerini tutacaqdır. Var olun. Bugünə qədər dünyanın bir çox ölkələrində, xüsusilə Türkiyədə, təbii ki, Quzey Azərbaycanda yerli komitələrin, yerli təşkilatların formalaşması prosesi davam etdiyi iki ərzində məlum oldu ki, yeri gəlmişkən məlum oldu ki, Quzey Azərbaycanda hardasa bir 3 milyona yaxın, Türkiyədə hardasa bir 2 milyona yaxın və hətta Güney Azərbaycanda yarım milyona yaxın əhalimiz məhz o torpaqlardan çıxmaq, kökü o torpaqlara gidən əhalim. Yəni təsəvvür edin ki, 6 milyondan yuxarı insanın faktiki olaraq ən təbii haqları belə pozulub tapdılanır. Bu insanlar öz ulu yurtlarına, öz atalarının, babalarının qəbrini ziyarət etmək imkanından da məhrumdurlar. Və strateji baxımından da Türk dünyasının ən əhəmiyyətli torpağıdır. Bugün Zəngəzur koridoru, Zəngəzur yolu haqqında söhbət gedir. Dünyanın bir-birinə dəydiyini görürsünüz, bilirsiniz. O torpaqlar bu dərəcədə əhəmiyyətlidir. Məqsəd, hədəf bu ərazilərdən çıxmış insanların, bu 6 milyon insanın ideoloji baxımından silahlandırıb, gec-tez öz ana torpaqlarına sahib çıxmalı, bir ideoloji baxımından gələcək nəslə aşılamaqdır. Azərbaycan və Türkiyə dövlətinin bu istiqamətdə apardığı bütün siyasi çalışmalarına dəstək olmaqdır, kömək olmaqdır. Yeri gəlmişkən, parlaq sonradan, bir müddət sonra, Həm də Qərb Azərbaycan icması fəaliyyətə başladı Azərbaycan Respublikasında ki, bu da çox gözəl bir hal idi. O icma əsasən 1988-ci ildə son mərhələdə çıxanlarla, yəni onların təşkilatlanması, siyahıya almasından məşğuldu. Yəni, bircə bir ideoloji bir fəaliyyətimizin bütün Azərbaycan və bütün Türk dünyası istiqamətində apardığımızı işin ən əhəmiyyətli yerlərindən bir sahələrindən deyil. Bu baxımdan bu İrəvan Türk Cumhuriyyəti də, Qərb Azərbaycan icması da və diyarına bir de digər təşkilatlar və qurumlarla da bircə koordinasiyalı şəkildə elə Güney bölgüsündə, Qursalı bölgüsündə və Bəhdəddə aparılması məncə əhəmiyyətlidir, vacibdir və biz bundan sonra da bu işlə məşğul olacaq. Sağ olun, baba. Təşəkkür edirəm, Paşa Bəyim. Hürmətli Zahidər, mənim bu çox vacib bir forma dəvətinizə görə təşəkkür edirəm. Bu ciddi bir məsələnin müzakirəsindəyik.
tarih bize görünmez bir şans verir. Ve böyle bir tarih bahsen biz üzerinden bir gözlüyoruz. İran'da sosyal, iktisadi ve siyasi devran özünün pik noktasındadır ve geri dönmez karakteri taşıyor. İran çökecek. İran bir menalı şekilde dağılacak. Burada iki tane varyant var. Bir varyant, bazı güç merkezlerinin İran'da rejimi değişir. Tüm İran devletini sağlamaktır. İkincisi ise İran rejiminin parçalanmasıyla müstakil devletlerin yaranmasıdır. Bizim bütün faaliyetimiz, bütün gücümüz serbestliğe alınmalıdır ikinci varyant. Ve biz Küney'de milli müstakillik uğrunda mübarizeye geniş miqyasda destek verip bu müstakilliğin, milli azadlık mübarizesinin milli müstakilliğe gelip çatmasına kadar çetin, mürekkep, olduysa ağır bir yolu keçip onun reallaşmasına nail olmak. Hedefimiz budur. Ben çok hoş ederim ki bu hedef için her birimiz hazır olan öz imkanlarımız çerçevesinde, imkanlarımız dahilinde. Ben burada müracaatı, Cenab-ı Prezident'in müracaatı okudum. Orada birçok dertler kim olacaktır dinleyen, demeli 7 bend ancak ünvanlanır İran, İran rejiminde bunu etme, İran rejiminde onu etme. İran rejimine Cenab-ı Prezident kulları ya. Demeli eline nail olmak demeli köbe için bu dertlerin ben teklif ederim hiçbiri Cenab-ı Prezident'e ünvanlanmaz. Bu dertlerden ancak 9, 10, 11 ve olabilsin ki buna uygun olan dertler Cenab-ı Prezident'e ünvanlasın. Devlet neden gelir? Cenab-ı Prezident açık şekilde 3 çıkışında Güneyli soydaşlarımızın hukuklarının ve terbiyesinin teminatıyla beraber son çıkışında onların ikinci çıkışında onların azatlık meselesini koydu. Üçüncü çıkışında ise onların müdafaa meselesini koydu. Eğer bütün bunların asılımı ortalığa gelse ben bunlar ölçe prezidentinin niyeti Güneyli soydaşlarımızın milli istihbaratına nail olmasın. Biz de buna hedeflenmeliyiz. Buradan kâra çıkmalı değiliz. Lütfen çok hoş edin. Bütün bakışlar kenara koymalı. Kim istiyorsa İran'ın rejimini değişip orada demokratik bir cemiyet yaratsın, geçsin Fars'ın yanına. Ben bütün bu platformalarda müzakereye hazırım. Müzakereye gitmeye hazırım. Ve düşünüyorum ki, ben çok karşı ederim ki her birimizin de dikkatini bu meseleye yöneldim. Çok sağ olun. Çok sağ olun. Azerbaycan, Güney Azerbaycan Milli Kurtuluş Harekatı adından forumda ikinci forum iştirakçılarının hamısını selamlıyorum ve her birinize saygılarımı, sevgilerimi bildiriyorum. Değerli soydaşlar, bildiğiniz gibi bizim imamiyetle Güney Azerbaycan'ımızda giden harekat elbette ki şimdi son olarak daha doğrusu benim işimi atladı bir etsene sağ olsunlar, var olsunlar Aziz Fezail Bey. Çok güzel söylediler ki Güney Azerbaycan'ımızda bu günleri gelen harekat istiklaliyet bağımsızlık harekatıdır ve bu istiklaliyet ve bağımsızlık harekatını hiçbir şeraitle, hiçbir demek ki meseleyle değişmek mümkün değil, olmaz ve olamayacaktır. Ve bu imumiyetle bizim harikası demiyorlar ki son zamanlar elbette Azerbaycan Milli Harekatı'nın son zamanlarında olan 30 illi, 35 illi değişmez şuarımız ve değişmez hedeflerimizdiler. İmumi stratejilerimiz istiklaliyetimizin üzerindedir. İmumi istiklaliyetimizi, imumi stratejimizi her bir hadisiyle, her bir demeci, ne bileyim içeride olsun muhtariyet, içeride olsun federalizm, içeride olsun demiyorlar ki, halklarla birlikte bir keçi harekatı yaratmak kimin bile bir şeyler Güney Azerbaycan'da kabul olunmuyor.
ve kabul olunmurda demek olar ki bu artık Azerbaycanımızın güneyinde giden harekatın nebzini biz doğru düzgün tutmalıyız. Eğer bizim son zamanlarda prezidentimizin Cenab İlham Aliyev'in demek açık çıkışları meselelerini ortaya koyup ve açık çıkışları esasında Azerbaycan'ın hatta bütünlüğünü demek ki ortaya koymaktan çekinmirse bizim ne için bu günler Azerbaycanımızın güneyinde gelip başka milletlerle, başka halklarla kesik bir dövün kesilmesine özen göstermemiz gerekir. Ve ben bir sözü diyeyim ki, inanın ki bunu siz belki bilirsiniz, bensiz soydaşlarımız, kuzeyde olan soydaşlarımız ama biz bunu hissediyoruz. Muğan'la demek ki Kürdistan arasında olan 2000 kilometre en azından 1200 kilometre ve belə tutsuz kesin ta başına kadar 2000 kilometre belki mesafe vardı. Ama Kürtleri getirip Muğan'da yerleştirmek, Kürtleri Muğan bölgesinde çoklaştırmak onun büyük bir totem olduğunu biz görmeliyiz. Ve görmek lazımdır. Ona göre de ben ona göre de ben hamıza orada can sağlığı arz edeyim. Uğurlar dilerim, teşekkür ediyorum. Beni davet ettiğiniz için sağ olasınız, var olasınız. İkinci Pütov Azerbaycan Forumu karşısına çok mühim bir vəzifə qoymuşdur. Dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycan türklərinin, daha doğrusu parçalanmış Azərbaycan torpaqlarını təmsil edən təşkilatların iştirakı ilə yeni bir koordinasiya mərkəzinin yaradılması. Bu koordinasiya mərkəzi vasitəsilə bölgələrdə olan problemlərimizin birgə müzakirəsi, birgə həllinə nail olmaq, daha sistemli fəaliyyət göstərmək, insanlarımızın bölgələrdə olan, cəmiyyətimizin bölgələrdə olan problemlerini daha yakından izlemesi için çok büyük ehemmiyet taşıyır. Ve bugünkü forumda iştirakçılar, forum iştirakçıları, müxtəlif təşkilatların təmsilçiləri de ikinci Pütov Azərbaycan Forumunun karşısına koyduğu bu əsas hədəfi qəbul etdilər, alqışladılar ve inanırıq ki daha forum iştirakçılarından əlavə insanlarımız, təşkilatlarımız da bu foruma qoşulacaq. Və karşımıza koyduğumuz milletimizin bütövləşməsi, milletimizin problemlerine eyni prizmadan bakması, Güneylinin problemi təkcə Güneylinin deyil, Quzeylinin problemi təkcə Quzeylinin deyil, Borçalının problemi təkcə Borçalıların deyil, bütün milletimizin problemidir. Və bütün problemleri 50 milyonluq xalq olarak bir müstəvidən baxıb, bir gözlə baxıb, birgə həll etməliyik. Və inanırıq ki, biz millet olarak öz arzularımıza və istəklərimizə çatacağıq. Paytaxtı Təbriz olan büyük ve güdretli Azerbaycan kuracağı. Teşekkür ederim. Ben bazı meselelere çok önemli olduğunu dikkat etmek istedim. Azerbaycan'da bilirsiniz, Güney'le bağlı çok haberler verdi. Ve İran'da baş veren hadiselerin haberi dünyaya demiyorlar Azerbaycan'dan geldi. Ve Azerbaycan'da şu mətbuat, İran'a yönelik mətbuat çok təəssüf olsun. Təkcə Azerbaycan dilinde olduğuna göre İran'da çok da başa düşülmür. İndi böyle bir sual çıkar ki, İran'da yaşayan Azerbaycanlılar necə Azerbaycan dilini başa düşülmür? Orada heç bir kəs, heç bir bir nəfər də olsun, belə Azerbaycan dilində təhsil almayıb. Bəylər çok yaxşı bilir, onlar oradan gəlirlər. Tam bu Fars dilində təhsil alır. İnformasiya qəbul etmə dili Fars dili olur. İnsanlar hamısı Fars dilində təhsil aldığına göre, Fars dilində terminleri yaxşı anlayır, yaxşı başa düşür. Biz Azerbaycan dilinde, hatta Ərəb əlifbasında haber yayılır, ama görür, okuma sayı çok azdır. İnsanlar başa düşmə dünyanı okuyabilmir. Ben çok xahiş edirəm Azerbaycan devletinden, Azerbaycan'daki iş adamlarından, Güneyle bağlı informasiyalar, Fars dilini eğer. Bu, Fars dilinde meyilli olmak demek değil. İnsanları Fars dilinde informasiyanı aldığına göre, rahat kabul edildiğine göre, öz milli meselelerimizi o dilde təbliğ edemek demektir. Birinci mesele buydu. İkinci mesele Azerbaycan'da yaşayan birçok güneyliler vardı burada. Liseyli yaşayıp, bunların sənət problemleri vardı. Azerbaycan devleti, Azerbaycan prezidenti soydaşlarımızdan bağlı problemleri dile getirdi ve açıq unvan da gösterdi. Eğer biz Azerbaycanlıları dəstəkləyirik, yeri birinci burada yaşayan Azerbaycanlıları, onların problemlerini dəstəkləməliyik. Burada yaşayan Azerbaycanlılar hamımız bilirik ki, çok
çətin vəziyyətdir. Bu təkcə maddi məsələ vəziyyətini demirəm. Hər tərəfdən çox ağır vəziyyətdir. Digər məsələ, biz Güneylə bağlı, əgər istəyirik orada həqiqdən bir dəyərli bir iş görək, təşkilatlarımızı çox diqqət almalıyıq. Buna Azərbaycan və Türkiyə devləti, indiki hər şey açıq deyilir, hər şey öz adı ilə deyilirsə, bizim təşkilatlarımızı böyük dəstək verməlidir, onlara maddi yardım eləməlidirlər. Onların kadr məsələlərini həll eləməlidirlər. Mən indi koordinasiya mərkəzi burada söhbət olundu, yaransın. Bu çox ciddi məsələdir. Əgər yaranacaqsa çox sürətli şəkildə yaranmalıdır. Dünya ilanın üstünə düşür, ilanın məsələsini həll eləmək istəyirsə, biz oradan həqiqətən yəni öz payımızı götürməliyik və Azərbaycanımızın müstəqilliyi. Əgər bu dəfə də alınmasa, yenə bir 50-40 təxirə düşə bilər. Söz çoxdur, amma burada 3 dəqiqə vaxt olduğuna görə mən təşəkkür edirəm. Çox sağ olun. Sonra inşallah kəndi söhbət edirəm. Təşəkkür edirəm. Hörmətli sədarət, hörmətli tədbir iştirakçıları, dəyərli dostlar, mən də hər birinizi salamlayıram. Bugünkü tədbirimiz çox vacib bir tədbirdir. Həm burada yaşayan bizim Azərbaycanlılar, eyni zamanda İrandakı soydaşlarımız, dünyanın ayrı-ayrı yerlərində yaşayan bizim Azərbaycanlılar çox vacib məsələləri müzakirə edir. Mən istəyirəm bir neçə konsepsiya üzərində durum və əsas baxışımı qeyd edim. Birinci bəxt fəza mənimdə qeyd elədi. Bizim dünyanın müxtəlif yerlərində yaşayan Azərbaycanlarımızın problemləri var, biz bunu bilirik. Və dövlət olaraq da bizim üzərimizə müəyyən vəzifə düşür. Bayaq Gürcüstanla bağlı qeyd olundu, bu Rusiya ilə bağlı, ayrı-ayrı ölkələrlə bağlı və bununla da Azərbaycanın ayrı-ayrı dövlət qurumları var ki, onlar müəyyən işləri aparılır. Bugün bizim əsas istiqamətimiz, vuran nöqtəmiz Cənubi Azərbaycan məsələsi. Yəni, bugün biz birdən-birə bütün istiqamətlərdə bu cəbhəni açmağımız, hansısa iddialar ortaya qoymağımız bu düzgün deyil. Yəni, biz bugün əsas hədəfimiz, məqsədimiz Cənubda yaşayan Azərbaycanlılar, onların problemləri. Və burada qeyd olundu, burada Cənab Prezidentin söylədiyi fikirlər, yəni oradakı bizim vətəndaşlarımızın hüquqlarının təmin olunması, qorunması ilə bağlı və bu bizə bir yol xəritəsi oldu və bu istiqamətdə də biz addımlarımızı atırıq. Dövlət maraqları, dövlətçilik maraqları, milli maraqlar hər şeydən üstün olmalıdır. Mənim kimdənsə xoşum gəlməyə bilər, kimdənsə marağım toxuşa bilər, kiməsə fərqli yanaşa bilərəm, amma biz bu birliyimizi, həmrəliyimizi qoruruq. Bu bizim birinci, əgər özümüzün aramızda bu birlik olmasa, bu həmrəlik olmasa, biz vahid nöqtəyə qurmasaq, biz yenə öz məqsədimizə nail ola bilməyəcəyik. Yəni tarixdə bir xalq olaraq bizim ən çox əziyyət çəkdiyimiz məsələlərdən biri tarixi məqamlarda bəzən bir və həmrəy ola bilməməyimizdir. Bax, o da çox önəmli bir məsələdir ki, bax, yanaşmalarda indi biz tez iştirak edirik, bəzə birin bəyənmir, bəzən biri haqqında fərqli fikirlər. Bunları biz qoymalıyıq qıraq. Yəni, hədəflərimiz konkret olmalıdır, dəqiq olmalıdır və o istiqamətdə də getməli və hədəfə çatmaq üçün istədiklərimiz nədirsə, A planı, B planı, hansı planlardır, o dəqiq olmalıdır. Mən hələ ki gördüyüm odur ki, əksəriyyət bu baş verir, o baş verir, rejim belə olacaq. Amma bir daha deyirəm, sonraki, bax, bu istiqamətdə mütləq olmalıdır və koordinasiya önəmlidir, bir daha onu qeyd edirəm. Görüşlərin olması çox önəmlidir. Yəni, biz dövlət olaraq Cənab Prezidentin açıqlamalarında biz bu məsələdə sizin yanınızdayıq. Biz sizi dəstəkləyirik, dövlət sizə diqqət göstərir və bir də bu bir tarixi məqamdır. Bayaq burada qeyd olundu. Bu məqamdan da biz düzgün istifadə etməyi bacarmalıyıq. Mən belə bir tədbirin təşkilinə görə təşəkkürümü bildirirəm, uğurlar arzu edirəm və inanıram ki, bu tədbir bizim birliyimizi, həmrəliyimizi, o bölgəyə olan diqqətimizi daha da artıracaq. Hər birizə olur. Çox sağ olun. Tüm tədbir iştirakçılarını salamlayıram. Qısa şəkildə fikirlərimi belə izhar etmək istərdim.
Benden önce danışan şəxslərin və həm də deputat həmkarlarının fikirləri ilə tam razılığımı ifadə edirəm və bir neçə təklifimi səsləndirmək istəyirəm. Bu təklifləri bir neçə tribunada səsləndirmişik. İndi onları bir klassifikasiya şəklində bir daha demək istəyirdim. Təbii ki, koordinasiya şurası lazımdır, bu yerli koordinasiya şuralarıdır. Və müxtəlif ölkələrdə də yerli koordinasiya şuraları yaradıla bilər, regional koordinasiya şuraları ola bilər və bu fəaliyyətlərin koordinasiyası üçün önəmlidir. Amma bugün biz Azərbaycanlılar olaraq, həm güneyli, həm güneyli, bu mübarizəni onsuz da neçə illərdir, önlüklərdir ki, aparırıq. Elə bir ciddi nəticəsi olmur, amma müəyyən təşkilatlanma yaranıb və bugünün də tarixi zərurət yaranıb və İrandakı vəziyyət də artıq yeni bir mərhələ, yeni bir şərait ortaya qoyur. Belə bir halda həm də bizə beynəlxalq bir dəstək lazımdır. Mənim bir neçə dəfə bir neçə platformalarda görüşlərim olub, Milli Hökumət, Güney Parlamenti, müxtəlif siyasi partiyalar, müxtəlif spektrli təşkilatlar və bütün bunların hamısı müəyyən mənada lazım olsa da, amma beynəlxalq aləmə çıxmaq üçün kifayət etmir. BMT ilə işləmək üçün, dünya ölkələri ilə işləmək üçün, prezidentlərlə işləmək üçün vahid bütün deyək ki, bu cənublu, kuzeyli, güneyli bütün insanları birləşdirən və fikirlərin özündə ittifa edən bir qurma ehtiyac var. Heç bir nə BMT, nə ATT, nə başqa beynəlxalq qurum iki təşkilatla işləməz, üç təşkilatla işləməz. Və bugün sizin bu göndərdiyiniz bu bəyanat da BMT-yə, yəni bu təşkilatın bəyanatı olaraq göndəriləcək. Amma o qədər də önəm verilməyəcək. Çünki mən bəlkə də 30 ildən çoxdur ki, beynəlxalq təşkilatlarda müəyyən əməkdaşlığım var, işləyirəm və görürəm və bilirəm ki, məsələlər bu şəkildə həll olunur. Amma bunun da faydası var, təbii ki, göndərim. Amma beynəlxalq təşkilatlarla işləmək üçün bütün ayaq üstə dayana bilən, gücü olan, effektivliyi olan təşkilatların hər birindən bir nəfər olmaqla bir böyük bir təşkilat proqlaşdırıla bilər. Adı nə olur olsun və yaxud o mövcudlardan birinin bazasında bu formalaşdırıla bilər və bu təşkilat ümumilikdə bütün demək bu təşkilatların adından beynəlxalq təşkilatlarla danışa bilər, prezidentlərlə görüşə hətta bilər, onlara fikirlərini çatdıra bilər və onlar doğru dürüst şəkildə qəbul olunacaqlar. Amma belə deyək ki, bu parçalanmış şəkildə müxtəlif təşkilatlar sanki İndi mən məsələn, bir məsələn də deyim, belə halları gördüm ki, sanki mən Ceyhun Əlmin bir də razıyam, İran parçalanıb və artıq biz onu görüşdürməklə məşğul. Amma mən sizə deyim, hətta 46-cı ildə belə, 46-cı illərdə belə milli hökumət yaransa da, amma yenə də Tehranla danışıqlar aparırdı. Və sanki o özünə müxtəriyyət əldə etmək istəyirdi. Biz ona deyə bilmək ki, tam müstəqil bir dövlət idi. Yox, ona nail olmurdu. O hələ ki, özünün müəyyən rıçaqlarını yaratmaq istəyirdi və təbii ki, İran rejimi bundan imkan vermədi. Bu mümkün olmayacaq. Biz bunu görə-görə gəlmişik. Onun üçün də vahid bir işlər üçün, televiziya üçün, vahid təşkilat üçün kömək istəyəndə dövlət onu düşünə bilər. Başqa bir hər təşkilatlar bunu düşünə bilər. Mən bu məsələlərdə ciddi koordinasiyanın olmasını tərəfdarıyam. Bugün ikinci Bütöv Azərbaycan Forumu üçün Bakıda Asoteliya Hoteldəyik. BAO təşkilatının təşkilatçılığı ilə ikinci Bütöv Azərbaycan Forumunu geçiririk. Özəlliklə də dəyərli millət vəkillərimizin də vurguladığı kimi İranda çox həssas proses davam edir. Hər ehtimal var ki, İranda hər hansı bir ciddi dəyişikliklər olsun. Bu məqamda forumun keçirilməsi çox vacib idi. Bütün iştirakçıların da, millət vəkillərimizin də vurguladığı kimi Güney Azərbaycan əsasən müzakirə edildi burada və müzakirə edilməyə də davam edir. Güney Azərbaycandakı 35 milyon soydaşımızın müqəddəratı, gələcək sürəçlərdə, proseslərdə necə olacaq? Bunlar
ətraflıca bugün burada müzakirə edildi, müzakirə edilməyə də devam edilir. Millət vəkillərimiz, ictimai təşkilatlar, təşkilatların təmsilçiləri, media təmsilçiləri hamısı burada fikirlərini bildirdilər. Və xoşbəxtlik buradadır ki, biz Quzey Azərbaycanın, Quzeyli soydaşlarımızın, bacı qardaşlarımızın Güney Azərbaycana tam dəstəklərini bugün gördük. Bu bizi çox sevindirir, mutlu eləyir və inşallah umuruq ki, önümüzdəki süreçlərdə, proseslərdə də yenə Quzey Azərbaycanın dövlət olaraq, ictimaiyyət olaraq tam dəstəyini Güney Azərbaycanın arxasında görəcəyik. Çox sağ olasınız. Atıb sən birini orduya, minlərcə hökmü altında olan adamları bu rəisi öldürdü. Bunun hökmü ilə, 4 nəfərlik Xomeyninin əmri ilə. İndi aşkara çıxdı. Bu millətlər, bu insanlar, bu cəmaat sizdən imtina edir. Yəni bu günləri bir yerə gəlib çıxıb ki, demək ki, sən çocuğu öldürürsən, 16 yaşında qızı aparıb zorladı öldürürsən, gənc oğlanları öldürürsən, təcavüz edib öldürürsən, sokaqlarda asırsan, meydanlarda asırsan və külli İran adlanan yerdə millətlər hamısı sənə nifrət edir. İnsanlar, siniflər İran adlanan yerdə bugün deyir ki, 2 il bundan öncə də bildirdi. 2 il ondan öncə də öldürdü. 2 il ondan öncə öldürdü. 44 sənədi belədir. Əslində 96 sənədi belədir. Bu biz toxum, bu gətirdikləri, bu fars dövlətçiliyi, bu türkün hər zaman qanı töküb. Türkün qanını tökəndə birində də sevinib, türkün qanını tökür də. Sonra getdi özlərini öldürdü. Bəlusu öldürdü, ərəbi də öldürdü, loru da, loru etnikləri də. Bu giləyi də öldürdü, ondan sonra getdi Baxtiyarını da, Qaşqayının da başına, demək ki, benzinləri tökdü, uçaqlardan tökdü və yandırdı tökdü hamısını. Ona görə də, amma onda pişəbəri deyilik, gəlin də, biriz köməyə gəlin. Biz qutalarız, siz də qutararsınız. Onda nə oldu? Elə müsəddiq də susdu, indikləyiləri Azərbaycanda bəzi adam, doktor müsəddiq də susdu, yanında olan onun sağ əli, doktor Fatimi də o zaman Baxtər İmruzda yazırdı ki, qırın, kəsin, tökün və birisi orada qulağına, qoluna, Tehran'da Türk aktarırlar. Türkler de gidip Hasanabad'da o duvarlarda falsıklar uzattı, yuvat düzeltirler özlerini. Ahır neyledi bu rejim? Girdi evine bak bu rejim. Evinde arvadıyla özünü doğradılar, emzelerini kestiler bu rejim. Hemen İran perestleri de bu rejim. Bu despotizm, bu diktatora belə iştahası çoğaldı ki, elə bildirir tamaşıyla Türkiye yazar. Yok, esin özü de yazar. İndi mələyirsiniz, azadlık, demokrasi. Ne eşmişsiniz, ne biçirsiniz? Məhəmməd Rıza deyildi, uçağa mindiyim, rəzmarı oturdu yanımda, Fərdusda, ondan sonra Amerika uçağına. Sonrasından getdim Azərbaycana, bomba saldı. Demək ki, axırı bu cür olacaqdı. Və gəldi özü yeməyə, amma məsələ buradadır ki, İran adlanan yerdə deyirlər ki, 150 ildir biz demokrasi uğrunda, azadlıq uğrunda, demək ki, savaş yürüdürük, mübarizə aparırıq. Amma axsarsınız, demək ki, qısırsınız. Qısır doğmaz demokrasi, azadlıq. Bir milləti və millətləri inkar edən, Azərbaycan türkünü görməməzlikdən gələni inkar edən demokrasi doğmaz, imkansızdır. Bu gün də o niyyətdədirlər. Əbülfəz Elçi Bey açıqcasına söyləyirdi, hələ prezident olanda sarayda. Deyirdi ki, neydən o qədər liderlər çıxacaq ki, oturun yerinizdə. Təşəkkür edirəm. Sağ olun, sağ olun, Əbülfəz Bey. Sağ olun. Planı, B planı, C planı işlənməlidir. Bunun üçün strateji araşdırma mərkəzinə böyük ehtiyac var. Çünki mən də o fikirdəyəm, yəni bu rejim gedəndən sonra, yəni İranın bitirib qalması bizə sərfəlidir, mən də o fikirdəyəm. Ancaq ikinci variantda İranın görünməsində hansı problemlərlə qarşılacaq və olan araşdırmalıdır. Ən ciddi məsələ olur. Hansı kənd harada qalmalıdır, kəndin sərhəddə harada normaldır. Bu danışıqlarla görülən Tehran adı çəkilmir. Halbuki Tehran əhalisinin yarısından çoxu Türkdür, ətraf kəndlərdə Türklərdir. Oranı da kimə verəcək? Və Şirazın özündə qarşılarımız var. Heç olmasa Şiraza qədər bu sərhəddə bəlirlənməlidir ki, məsələn doğru biri gelsin. Bilirsiniz, bu çox ciddi məsələdir, çünki bunun arxasında çox böyük qüvvələr durur, çox böyük dövlətlər durur, onların öz planı var. Bizim üçün ən qorxulu plan odur ki, İran deyilən yer parçalananda həmin qüvvələr Türkiyə ilə Güney Azərbaycan arasında böyük bir zolaq hazırlayıblar. İnsanların da yerləşdirilməsi, yollandırıblar, o plan var.
çəkilən xəritələri də görmüşük. Onun qarşısı necə almalıyıq? Bu məsələlərdən söhbət getməyik. Yerindən duran bir təşkilat qurur gəlmən plana plan belə olmadığı. Bu işlə İran deyilən Xarabanın tarixini bilənlər, onun demografiyasını bilənlər, ən azı kənd və kənd hansı etnosların yaşadığını bilənlər olmalıdır strateji araşdırma mərkəzində. Çox ciddi məsələdir. Və belə şərait 200 ildə, 300 ildə bir dəfə yaranır. Bu mənada qarşımızda çox böyük problem var. Yaxşılığı əlimizdən aldılar. Yaxşı bizi yaman günə saldılar. Böyük Şəhriyarın bu iki misralıq şeirinin fəlsəfəsini xahiş edin, gedin, araşdırın, öyrənin, adam nə demək istəyir. Buyla sözümə yekun verirəm, sağ ol. Demək ki, çox önəmli bir durumdayıq. Niyə ki, bütün Azərbaycan quruluşları bütün Azərbaycan uzaqlarının vasitəsilə ikinci toplantı keçirilməkdədir. 3 il bundan öncə birincisini keçirmişdik. 3 ilin içində çox önəmli hadisələr oldu. Güney Azərbaycan daha artıq məsələsi anlaşıbdı. Siyasi baxımdan çox əlverişli bir şərait yaranıb biləmizə. Millətimizin dərdin bu günləri yaymaq və özəlliklə Azərbaycan paytaxtı Bakımızda bu məsələnin keçirilməsi və burada bu məsələnin ələ alınması və bu dəfə forumun əsas məsələsi Güney Azərbaycanın olunması üçün bizi çox mutlu edir. Ancaq tələblərimiz, istəklərimiz çox bəlli. Demək ki, cənab prezident məsələni israrçılığını çizibdir ki, Azərbaycanın xaricində olan Azərbaycanlıların həqlərinə yer duracaqlar, sahib duracaqlar həm dilimizə, həm asimli olmaqlıq, həm güvənlik məsələlərinin. Təbii ki, bunun ardını tutmağın arzusundayıq. Şey eləyə bilərlər, bizim məsələmiz daha artıq gündəlikdə dura, medialar daha artıq zaman ayırıb məsələyə, milli parlamentimizdə daha artıq Güney Azərbaycan məsələsi gündəlikdə söhbətlər oluna və ulusal arası demək ki, quruluşlarda Güney Azərbaycan məsələsi gündəmə gətməkdə Azərbaycan Cumhuriyyətimizin yardımına qətən ehtiyacımız vardır. İçəri məsələsi istər istəməz eşiyə bağlı olan bir məsələdir bu lobiçilik məsələsi ilə bağlı. O əsasda umuram ki, Azərbaycanımız necə ki cənab prezident demişdi, yanımızda olacaqdır və biz bu yanında olmaqlı da hiss edirik və bunun dərinləşməsini də tələb edirik. Təşəkkür edirəm. Qarşıdan dünya Azərbaycanlılarının həmrəyi üçün gəlir. Bu bir fürsətdir sizin hər birinizi bundan dolayı təbrik edirəm. Bugün biz toplaşmışıq. Bu çox gözəldir. Amma gəlin belə bir şey düşünək. Bugün İran hər hansı formada dağıldı, federal bir dövlətə çevrildi. Azərbaycanın güneyinin xəritəsi haradır? Bu sual bugün hər birimizi düşündürməlidir. Azərbaycanın qərb tərəfində kürdləri yerləşdirdilər, şərq tərəfində, özür istəyirəm, cənub tərəfində ərəbləri yerləşdirdilər, bu biri tərəfində Azərbaycanın güneyinin xəritəsi dərdik çıxarılmalıdır. Yüzlərlə xəritə oynayır ortada. Olmaz, bu yol verilməzdir. Biz məsuliyyət daşıyırıq buna. Sabahçı nəsillər bizi buna görə gönüləyəcək. Yaxud burada millət vəkilimiz dedi ki, ekspertlərin hərəsi bir söz deyil. Ekspertlər hərəsi bir söz deyə bilər. Haqlıdır. İndi Fürdün Məlim deyildi. Dövlətin strateji planı, xəritəsi, yol xəritəsi olmalıdır. Hamı gözləyir ki, İranda rejim necə olacaq? İranda rejimin necə olması yox, bizi düşündürməməlidir. Bizim İranda nə istədiyimiz bizi düşündürməlidir. Və yaxud, baxın, burada qeyd elədilər. Hakimiyyət mütləq və mütləq. Nəyin bahasına olsun? Məsələn, dünyanın bir çox yerlərində belə layihələr olur, təhsil layihələri. Azərbaycan təhsil layihələri həyata keçirilməlidir. Güney Azərbaycandan onlarla, yüzlərlə gəncin, tələbənin gəlib burada oxumasın. Sadəcə Güney Azərbaycandan yox. Kərküşdən, Dərbənddən, Borçalıdan, yəni tələbələr gəlib burada oxumalıdır və biz onları milli ideoloji əsasda kadr kimi hazırlamalıyıq, hesab əlimizdə kadrlarınız olsun. Bugün deyək ki, İran axmaqdır. İran rəhbərliyi rəsmi olaraq axmaqdır. Azərbaycana deyə bilər ki, buyurun, verirəm federalizmi, gedin idarə eləyin. Kim ilə idarə edəcək? Həmin amili ilə mi?
onlarla mı idare edeceğiz? Yani biz öz kadrlarımızı da hazırlamalıyız. Yahut burada tasavvur edilen dünyanın bütün büyük sivil toplum kuruluşları hesabatta hazırlıyor, müxtəlif ölkələrlə bağlı. Neden Azerbaycandaki sivil toplum kuruluşları Güney Azerbaycan'da baş veren proseslerle bağlı hesabatlar hazırlayıp hem BMT'ye hem dünyanın büyük diğer ki sivil toplum kuruluşlarına təqdim eləmir. Bak bunların her biri bizim için ciddi bir işti. Bugün indi Koordinasiya Şurasının yaradılmasından söhbət edir. Çok güzel təşrifdir. Ama yaratmak için yaratsak bu zərbə olacak, xəyanət olacak. İş görməyinin məqsədiyle yaratsak bu çok güzel işti. Mənim fikirlerim bu kadar. Sağ olun. Çok sağ olun. Məndən qabaq çıxış edənlərin bütün çıxışlarına, qaldırdıqları məsələlərə saygıyla yanaşıram. Təkrarçılıq olmasın deyənə fokuslanacağım. Həm deputatlarımızın, həm Fırdın arası oğlunun, həm aklıncı çıxış edən geçmiş cəhəci yoldaşımızın çıxışında qeyd olunan bir məsələyə. O A, B, C, D, Y də var. Yəni bu planlara hazır olmalıyıq və öz istəyimizi və fəaliyyətimizi o istiqamətlərə yönəltməliyik. Bizim strateji araşdırmalarımıza görə İranda 5 və daha artıq bir planlar nəzərdə tutulur. Birincisi, yəni indiki hakimiyyət qalıb islahatlar apararaq o milli azlıqları biraz hüquqlarını artırır. Yəni Azərbaycan türk dilində məktəblər falan peşmur. İkinci, indiki hakimiyyət gedir və şah hakimiyyəti gəlir. Yəni bu B planı budur. Üçüncü, C planı dediyimiz İran konfederasiya olaraq 5 və 6 yerə parçalanır, bölünür. Dördüncü, yəni mənim də istədiyim, mənim üzvü olduğum təşkilatların da istədiyi Güney Azərbaycanımız müstəqillik kazanır, ən azından muxtariyyət kazanır və axırıncı variant, 5-ci variant İran ümumiyyətlə, ayrıca Türklərin başçılığı ilə yeni bir dövlətə çevrilir. Yəni bu variantlardır, mən demirəm. Hamısından eləmək olar. Və bu istiqamətdə bütün siyasi təşkilatlar, bütün platforma, BAO öz fəaliyyətlərini bir mərkəzə, bir fokuslanmalıdır. Ona görə təklif olunan Koordinasiya Mərkəzinin yaradılmasına müsbət yanaşıram. Burada da Fəzail müəllim dedi. BMT elə bizim dövlətimizin özü, millət vəkilləri ayrı-ayrı təşkilatların təklifləri ilə və bəyanatları ilə ayrı-ayrı da məşğul olmağa vaxtları yoxdur. Amma bir koordinasiya mərkəzi yaradır. Bir istiqamətə fokuslansa bunun əməlli nəticəsi olar. Ona görə həm AMİT adından, həm GÜLAS forumu adından, həm ABP adından Koordinasiya mərkəzində iştirak etmək üçün namizədliyimizi veririk. Çox sağ olun, təşəkkür edirik. Sağ olun. Çox sağ olun. Dünya Azərbaycanlar həmrəylik günü münasibəti ilə də təbrik edirəm. Və sizə uğurlar hər birinizə arzu edirəm. İndi nəyin əməliyik məsələyi şey götürək? Bilirsiniz, Quzeydə deyək ki, dövlət yaradılmasında istifadə olunan prinsiplər Güneyə də birbaşa şamil olunan məsələlərdir. Bunlar nədir? Hansı prinsiplər üzərində Quzeydə dövlətimiz yaranır? 1. Türkçülük prinsipidir. 2. İstiqlal prinsipidir. 3. Bütövlük prinsipidir. 4. Azərbaycançılıq prinsipidir. 5. Milli dövlət prinsipidir. Yəni bu 5 prinsip hal-hazırda da Güneyə də şamil olunan bir şeydir. Biz deyirik ki, misal üçün, biz nə etməliyik ki, deyək ki, dövlətimiz Güneydə, deyək ki, nəsə baş verəndə biz ona hazır olaq. Bu 5 dənə dediyim sahələr üzrə şuru formalaşdırmaq. Yenə
Türkçülük şuuru formalaşdırılmalıdır. İstiqlal şuuru formalaşdırılmalıdır. Milli dövlət şuuru formalaşdırılmalıdır. Bütövlük şuuru formalaşdırılmalıdır və bir Azərbaycan şuuru formalaşdırır. Azərbaycançılıq şuuru. Bu 5 dənə prinsipi gerçəkləşdirsək, biz hər bir şey hazır olacaq. Çünki bu 5 dənə dediyim şeylərin üzündə bütün hər bir şey altında dayanıbdır. Misal üçün, coğrafiya şuuru biz deyəndə, deyək ki, bunun içində nə dayanır? Deyək ki, vətən şuuru var, deyək ki, içində geopolitik şuur var, geostrateji şuur var, siyasi coğrafi şuur var. Yəni, söhbət buradan gedir ki, əgər biz istəyiriksə Güneydə hazır olaq, biz milli kimlik şuurunu formalaşdırırıq. Milli kimlik altında da məzələ, deyək ki, dil şuuru, bayaqları bəylərdən biri burada çıxış elədi və dedi ki, biz fars dilində danışmalıq. Yox, fars dilində biz informasiya verməli deyil. Niyə? Çünki dünya dil verən, hansı dildə danışırsansa, dünyanı o dildə də görürsən. Sənin başqa görüşün olmayacaq. Fars dilində oxuyasansa, fars kimi dünyaya baxarsan. Türk kimi oxuyasansa, türk kimi baxarsan. İngiliz kimi oxuyasansa, ingilis kimi baxarsan. Bu baxımdan dil şuurudur. Tarix şuurudur, coğrafiya şuurudur, mədəniyyət şuurudur, siyasi şuurudur, vətən, deyək ki, hərbi vətənvəlik şuurudur, ekoloji şuurudur, iqtisadi şuurudur. Bunları biz formalaşdırsaq, biz Güneydə, İran dağlarında nə etməliyimiz bizim üçün aydın olacaq. Dediyim sizə bu qədər çox almaq istəmirəm, hər birinizi bir də uğurlar arzu edirəm, istəyərdim ki, ümumiyyətlə, Güney ilə Quzeyi bir-birimizdən ayırmayaq. Yəni, bilirsiniz, Güneyin işi, burada hərdən onu deyirlər, Güneyin işi deyil, Güney eləsin biz dəstək edir. Yox, ümumiyyətlə, Azərbaycanın işi istəyir Qarabağ məsələsi olsun, istəyir Güney məsələsi olsun, bu 50 milyonluq Azərbaycan xalqının işidir. Bunun üçün də Azərbaycan dövləti ilə 50 milyonluq Azərbaycan xalqı tövləşməlidir. Bax, bizim bir nömrəli məsələmiz bu gün buradadır. Dövlət üstə gələ 50 milyonluq Azərbaycan xalqı. Bu zaman biz bütün hər bir şeyə nail olacaq. Təşəkkür edeyim, var olun. Çox sağ olun. Bir daha salam və əziz soydaşlarımız, təşkil olunan, BAO-nun vasitəsində təşkil olunan forumun, ikinci foruma qatıldığım üçün özümü məsul hesab edirəm. Birinci forumda da iştirak etmişdi 2019-da. Təbii ki, forumun təşkili çox müsbət bir indiki şəraitdə haldır və orada qonaqlar, dəvət olunan qonaqların hər tərəfdəki ki, bizim bütövləşmə hərəkatında böyük əməyi vardı, hamısı dəyərli insanlardılar və dəyərli fikirlər də ortaya qoydular. Xüsusən burada deputatlarımdan Fəzail müəllim və digərləri iştirak etmişdilər, çox sağ olsunlar, xüsusi dəyər verdilər bu foruma. Mən də forumda o koordinasiya şurasının yaranmasına razıyam, səs verirəm. Və əsas məsələ bu forumda Güney məsələsi bugün gündəmdə olması daha əhəmiyyətlidir, hər tərəfli mübahisəyə çıxmalıdır. Forumun işində uğurlar arz edirəm, ancaq o müraciətlərdə dəyişikliklər və redaktor olmalı rica edirəm və elə bir formada olsun ki, həqiqi mənada həm bizim dövlətçiliyimizin tərəfindən mənəvi dəstək üçün, həm güneylilərin və həm də Avropa və dünyada yaşayan Azərbaycanlıların maraqları ilə üstün belə bir ümumiləşdirmə müraciətlər təbii bizi bir yerə yığmaq və o koordinasiya etməyində mühüm rol ola bilər. Mən onun əleyhinə həm ki, parlamentdə deputatlar bu məsələni tanışsın, bilirsiniz, onun əleyhinə. Əgər siz parlamentdə böyük zallar var kənarda, orada bu mövzunu qoyur, bu sahə ilə məşğul olan, bu məsələdən baş çıxan adamlar da çağırır, onlar da savadlı deputatlar var toplumla tanıyan. Yəni, bu məsələni orada müzakirə etmək lazımdır. Ona görə mən danışıqlarımda hər bir şəhər iki başlı danışıram, sətir alıb deyirəm. Çünki bizim hər kəlməmizi həm İranda, həm Ermənistanda gözəl izləyirlər, analiz edirlər. Elə məsələ var ki, xalqın taleyi o məsələdən asılıdır. Yəni, sandviyyə kimi xəritələr dəyişəcək. Burada Çinin öz marağı var, Amerikanın öz marağı var, Fransanın, Avropanın, Ermənilərin, dərdim, kürtlərin, maraqların çoxu bu əvəzinə toqquşur. Onlar məsələyə necə baxır, bunlar necə baxır, bunlar hamısı müzakirə olunmalıdır. Onu mən istəmərdim parlamentdə, deputat mikrofonu. O mən deyən formada eləsən, onun böyük xeyri olar. Bir də bu danışıqlarda mən biraz
pesimistik hisseler nedeni İran'da gençlik ayaqdadı, özüne hazırdı. Milli təfəkkürüdü Güney Azərbaycanda olan gençlerin milli təfəkkürü, milli təfəri bugün Türk ölkələrinin, ne Türkiyədən, ne Azərbaycanda heç əmə yoxdur. En büyük milli hisler azad olmaq, çağdaş dünyada yaşamaq istəyir, təmizlendir. Siz o stadyonda o işarəni göstərən 70 bin görmüşsünüz. Onlar hazırlayan müvvələr var, rəhməti Zeytanın camını koydu. Onun üstünde öldürdüler onu, hazırladı onları. O işi təkrar edənlər var, tamam elətdirənlər var. Yəni, demək istəyirəm ki, Güneydə bomba hazırdır. Ama bu bomba patlayanda adamın özü de yaralanırdı. Çünkü bayaq dediğim kimi müxtəlif güclər var. Çok danışmak istemiyorum. 90'ın her geçen yılın 90'ın yıllarında yazdığım küçük bir şeyin öz sözlerini bir an edemek istedim. Bilirim ki bu mecliste bir şeyin okumanın vaxtını buyurdum. Araz, araz, dayan biraz. Bəs değil mi taşıdığın bir milletin gözyaşını? Belki yenə silkeliyim əsrlərin yaddaşını. Bir canlılık öz yolundan dönsənə, ürəklere yönelsənə, ürəklerde yara var. O tayda bir şehriyar kədər yiyir, dərd içir. Aramızdan su da keçmir deyən babam, aramızdan araz keçir. Araz, araz, rəhm et biraz, sağına bax, soluna bax, götürdüğün yoluna bax. Yol salmışsan gözlerimin qarasından, taşıdığın göz yaşıdı iki sahil arasında. Su olsaydın yandırmazdın könülleri ocak kimi. Uzanardım sahiline bir cüt nehenk dodak kimi. Bir gecede sümürerdim, içerdim seni. Sonra durup aşağı aşağı geçerdim seni. Sağ olun, teşekkür ederim. İran dağılsa belə, Cənubi Azərbaycanın qurulması soru işarəti altındadır. Bu sadəlikdə Cənubi Azərbaycan qurulmayacaq. Niyə? Əgər biz Cənubi Azərbaycanın qurtulmasını Cənubi siyasi hərəkətə müntəzirik ki, Cənubdakılar bir siyasi hərəkət eləsinlər və Cənubi Azərbaycanı qurtarsınlar, belə bir şey olmayacaq nə yazık ki. Bayaq digər dostlarımız dedilər, mütəəssifanə Cənubda millətimizin sadəcə 10% milli məhşurəyə sahibdir. Biz Güney Azərbaycan deyirik, 35 milyon xalq deyirik, amma real baxdığımızda özünü həqiqi anlamda Azərbaycanlı bilən, Azərbaycanlı sayan, Azərbaycanlı kimi davranan bəlkə 10 milyon, 12 milyon insan var. Ki əgər İranın mərkəzi hökuməti yıxılsa, mən demirəm yıxılmasın, inşallah ki yıxılar, amma yıxılsa biz orada 3 milyon yarım Azərbaycanlı var, onları nə edəcəyik? Mən açıq deyim sizə, Türkiyə duvar çəkir, Türkiyəyə getmə şansları yoxdur, bir yol qalır. Quzey Azərbaycana gəlmə, o 3 milyon yarım insan Quzey Azərbaycana gələcək. Azərbaycan ictimaiyyəti, Quzey Azərbaycan ictimaiyyəti buna hazır mı? Ekonomisi, iqtisadiyyəti buna hazır mı? Biz çox romantik danışırıq, deyirik 30 milyonluq, 50 milyonluq Azərbaycan olacaq. Amma sərhəddə 5 milyon, 4 milyon cənublu dayandığında bizim iqtisadiyyətimiz Quzeydə necə olacaq? Bunlara da bir fikir verməliyik. Bütün Azərbaycana sadəcə Cənubi Azərbaycan yox, Quzey Azərbaycan, Şumalı Azərbaycan da hazır olmalıdır. Bunu bilməliyik ki, biz oraya pul xərcləməliyik, media verməliyik. Bir bu məsələ. İkinci məsələ, bayaq bəylərin biri xəritə məsələsini dedi. Gəl, Cənubi Azərbaycanın xəritəsi hardan geçir? Cənubi Azərbaycanın xəritəsini belirlemek, o gənclər Tehranda bizə müxalif olan, Kərəzdə bizə müxalif olan gənclərinin fikirlərini dəyişdirmək. Bir dənə məsələdən geçir, mediyadan, özü də çox güclü mediyadan. Bu çox güclü medyanın da yükü sadəcə Azərbaycanın öhdəsinə yox, Azərbaycana dost, qardaş və strateji müttəfiq olan dövlətlərin də üstünə düşməlidir. Mən buradan xahiş edirəm Azərbaycan dövlətindən, prezidentindən, əlləri yetir,
qardaş ölkələrdə, müttəfiq dost ölkələrdə bizlərə media, çox güclü media imkanları yaratsınlar. Əmin olaq, bəlkə bu gün olmaya bilər, bir il, iki ilin zərfində olmaya bilər, amma önümüzdəki 5 ildə o %10-luq milli məfkürəyə sahib olan Güney Azərbaycan gəncliyi bəlkə %50-lərə çata bilər. O zaman biz həqiqi anlamda Cənubi Azərbaycan və bütün Azərbaycandan danışa bilərik. Sağ olun. Təşəkkür edirəm. Respublikamıza müstəqil də 30 ildir. Bu 30 ildə tez kültürünü ciddi verə bilməliyik. Soydaşlarımızın yaşadığı ən böyük İrandakılarımızla bağlı, ya borçlarımla bağlı, ya oranla, ya buranla bağlı. Ona görə mən çox xahiş edirəm. Hamının səmiyyətinə də inanıram, amma eyni zamanda hamını yaxşı tanıyır. Heç kəs populizmə qapanıb, reallıq üstlərini itirməsin. Ayın olaraq, müzakirələri çox aparaq, birbirimizi tənqid edə-eyə, direktivlərdən uzaq olaq, bir anlığına hesablayaq ki, nə qədər oldu? Dünənə qədər bu tarafa bacan deyən insanlara təqib edən hakimə bu günləri artıq öz oradan qabaq çıxış edir. Möhkəm balıqlı çıxışlar edir ki, oraya belə getdi, buraya belə gəldi. Bəli, mən burada çıxış edən o zaman oğlanda, bu sonuncu çıxışını da fikirlərlə tam razıyam ki, Güneyli soydaşlarımızı burada normal vətəndaş insan kimi şeyinə davranır, qoyar önündən. Ona görə dövlət orqanları zəhmət çəksinlər, səmimi olsunlar. Səmimiyyət də lazımdır, qanun vericiliklə, Respublikanın qanun vericiliklə, beynəlxalq konvensiyalarla insan haqları nəyə tələb edir? Borçaldakına, İrandakına, oradakına, buradakına münasibət bəstəsə bizə bəs edəcək. Və bu xalq bu qanunları təsbit edib, belədiyi qədər tətbiqinə çalışacaqsa bu Respublikada, özü-özünü bərpa edəcək, güldəklərlə özünü taliyini həll edə biləcək. Kuzeydəki də, Şərqdəki də, Qərbdəki də. Təşəkkür edirəm, sağ olun. Bizim Güneyli qardaşımıza nəzir hətlərini bildirdi. Məsələn, Gürdün müəllim öz fikirlərini bildirdi. Şəxsən, mən düşünürəm ki, Güneyli qardaşımızın pragmatik düşüncəsində gerçəklik var. Yəni, onu tam, belə deyək də, göz ardı eləmək olmaz. Ancaq, Güneyli qardaşımızın dediyi problemlər ki var, onlar elə də hamısı dediyi qədər dərin deyil. Məsələn, mən ona bir sual verəcəm. Burada oturan hər kəsə bir sual vermək istəyirəm. İran Azərbaycana, Azərbaycanın o ara sahillərində gəlib təlimlər keçdi. Bax, hər kəsə bir sual verirəm. Məni çox maraqlandır bu sual. Düzü, mən özüm üçün bilirəm də. İran Azərbaycana qarşı hərbi hücum etməsində ya etməməsində oradakı hərbidə əsgərlərin böyük hissəsinin Azərbaycanlılar təşkil etdiyini göz altına alır yoxsa yox? Yəni, demək istəyirəm ki, İran Azərbaycana nə vaxtsa hücum edə bilərmi? Mən əminəm ki, edə bilməz. Heç vaxt edə bilməz. Yəni, bundan qərar çıxarmı ki, oradakı Azərbaycanlılar, oradakı Azərbaycan türkləri kim 35 milyon deyir, kim 40 milyon deyir, mən şovunun vaxtından 53 yaşım var. İşidirəm ki, orada 40 milyon Azərbaycanlı yaşayır. Yəni ki, artımız da pis deyil, daha da çoxdur orada. Dəqiq bilmirəm. Ancaq bizim oradakı potensialımızı, milli potensialımızı kiçimsəmək bu səhv düşüncədir. Mən hesab edirəm. Amma real problemlər var. Pragmatik düşünmək lazımdır. Eyfəriyə qapılmaq olmaz. Sonra da bir şey deyə bilirsinizcədir. Bugün özünü terrorist dövlət kimi aparan Rusiyanın Şərkini yemir də Rusiya, İran. Siz, mən bura asırım, məsələn, yoldaşlar deyir ki, biz İranla belə davranmalıyıq, məsələn, media falan falan falan. Bəlkə bunların hamısı lazımdır. Amma bilin ki, İranla zor dilində danışmaq lazımdır. O, mədəni, etik, məsələn, başqa dillərdə başa düşməyəcək. Çünki o özlüyünə ban var. O özünü zərlər qanlayan deyir də. Yəni, o günü bir misal çəkirdi, şirin buyruğun alırdı falan. Onların öz təfəkkürünə uyğun davranmaq lazımdır. Bizim ziyalı düşüncəmiz nə? Biz onları qalib gələ bilməliyik. Çünki onlar dini ideologiyada elə istifadə edirlər ki, bu da ən güclü silahdır da. Sən dini ideologiya bizim, mən özüm borçalıyam, borçalıdanam. Orada nələr baş verir, mən halda yaxşı. Halda yox, məsələn, borçalılar xaric çoxundan yaxşı bilirlər. Bizim borçalılarla, bizim Bakıda yaşayanlar arasında bir uçurum yaradılır. O ki, qaldı Güneyli Azərbaycanlılar ilə Şimali Azərbaycanlılar arasında uçurum yaranması. Bu mümkün deyil.
Ama bugün o sərhət ki var bizim aramızda, süni yaradılır, yox. Ama bizim aramızda administratif, siyasi, hərbi sərhət var. O sərhətləri bizim bugün aşmaq imkanlarımız var. Media var, internet var. Bilirsiniz, bu çox vaxtınız almıyor. Ben deyirəm ki, mən əminəm ki, biz qalib gələcəyik. Hətta nəzərə alın ki, biz qalib durumdayıq bugün. Sağ olun, Ümmət Ələ. Çox sağ olun. Şamanın ruhu getirdi. Şaman olsun. Kimdir şamanın?